küləyə qalib gəl şüarı altında keçirilən bu dəfəki marafona 19.500 nəfər iştirakçı qeydiyyatdan keçib. Yarışda 18 yaşdan yuxarı şəxslər iştirak edir. Marafona Azərbaycan vətəndaşları ilə yanaşı digər ölkələrdən iştirakçılar da qoşulub. Yarışda eyni zamanda Qarabağ qaziləri, fiziki imkanları məhdud şəxslər də iştirak edir. Ənənəvi olaraq bu günləri Bakı marafonu keçirilir və hər dəfə olduğu kimi biz həm şəhər sakinləri ilə yanaşı Azərbaycanın digər şəhərlərindən də insanları görürük. Hətta xaricdən gələnlər də bir çox idmançılar xaricdən də gəliblər. İldən ilə populyarlaşır. Təbii ki, bizim üçün bu çox sevindirici bir haldır. Biz bu marafonla yanaşı ümumiyyətlə Atletika Federasiyası ilə müxtəlif qaçışlar da keçiririk. Daha qısa məsafələrə, hansılar ki insanlarımızı belə böyük marafonlara, yarım marafonlara hazırlaşmağa imkan yaradır və son zamanlar o da bizim Azərbaycan idmançılarımızın xaricdə də marafonlarda iştirakını biz müşahidə edirik. Marafon 21 kilometr məsafəni əhatə edir. Start və finiş nöqtələri Dövlət Bayrağı meydanında təşkil olunan marafonun marşrutu dəniz kənarı bulvar zonasından keçməklə şəhərin mərkəzi küçə və prospektlərini əhatə edir. Bugünkü Bakı marafonda fəxri iştirakçı kimi iştirak edirəm. Doğrudan çox maraqlı və hər kəsin toplaşa biləcəyi, birlikdə bir idman edə biləcəyi bir marafondur. Bakı marafonu 2023-ün mükafatlandırılması iki kateqoriyada baş tutacaq. Kişi və qadın kateqoriyalarının hər birində birinci yerin qalibi 3000 manat, ikinci yerin qalibi 2000, üçüncü yerin qalibi isə 1000 manat məbləğində mükafat və hədiyələrlə, eləcə də medal və sertifikatlarla təltif olunacaq. Qarabağ Dirçəliş Fondu və fondun donoru Steve Doring şirkətinin dəstəyi ilə qaliblərin adından işğaldan azad olmuş ərazilərdə 1500 ağac əkilməklə marafon bağının salınması nəzərdə tutulur. Sədaqət Süleyman, Elmir Məmmədov, Nuray Mustafa, ATV Xəbər.